Her şey gözeldir hayatta, sen bu güzelliği anlayabilsen, özün bir güzelliği yaradabilsen. Toz ve çirkap içinde güzelliği, çirkli avtomobiller üzerinde müthiş resimler yaradan genç de güzelliği yaratmağın mümkünlüğünü ispat edir. Pervin İsmailova'nın sujetini izleyelim. Rafael Veysov nə az nə çox düz 10 ilə yaxındır ki, bu dayanacaqda maşınlara nəzarət edir. O, boş vaxtlarında çirkli maşınların üzərinə şəkil çəkməklə məşğuldur. Rafael Şəmkir rayonunda anadan olub. Onun 28 yaşı var. 12 ildir ki, Bakıda avtodayanacaqların birində maşınlara nəzarət edir. Bu istedadlı gəncin bacarığı çox sonralar üzə çıxıb. Deyir ki, bu kimi maşınların üzərinə rəsmlər çəkməyə başladığı ilk günlər ona dəstək elə həmin maşınların sahiblərindən gəlib. Elə bundan sonra da ona olan maraq bir qədər də artıb. Rafaelin avtomobillər üzərində naxışlar və şəhər rəsmləri hamının diqqətini çəkib. Yoldan keçirdim, gördüm, həqiqətən də çox gözəl şəkillər çəkir. Yaxınlaşdım, baxdım, halal olsun, doğrudan da. Çox gözəldir. Gəldim maşının üstündə, gördüm, qardaşım bir sənət, maşının üstündə sənət əsəri yaradıb, mən ləzzət elədi, saxladım onu bir həftə. Rafael Veysov ən çox təxəyyülünün məhsulu olan rəsmləri sevir. Şəhərdə heç o binalar yoxdur, amma mən onu çəkirəm, görsədirəm. O, qız qalası, alov gülləsi binalarını və başqa memarlıq nümunələrini baxmadan çəkir. İnsanlar var ki, maşını beləcə çəkirəm. Şəhərləri, haradasa 2 ay, 3 ay, daha elə olubdur ki, bir ilə yaxın yuduzdurmayıb maşın ki, nədən şəkil üstündə qalsın Bakı şəhəri. Rafael Veysovun əl işi təkcə Azərbaycan mediasının yox, Türkiyə, Rusiya, Almaniya və bir sıra ölkələrin mətbuat nümayəndələrinin də marağına səbəb olub. Rusiyada çox çəkmişəm. Daha bu Eurovision-dan qabaq, ən birinci Eurovision-dan qabaq. Orada meçidin divarına çəkmişəm həmin əsəri. Rafael hər gün təxminən 7-8 maşın üzərində belə rəsmlər yaradır. Qeyd edək ki, hazırda dünyada medianın diqqətini özünə çəkən və bu işlə məşğul olan cəmi 2 gənc var. Biri Azərbaycanda mənəm, biri də ki, Amerikada. O, şotqudan çəkir, barmaqdan çəkmir. İnternet vasitəsilə danışmışdıq, demişdi ki, belə bir şey yoxdur da, yəni bunu çəkə bilməli heç kim. Rafael Veysovu dəfələrlə xarici ölkələrdən bir sıra verilişlərə dəvət ediblər. Barmaqlarının sehirli toxunuşu ilə maşınları tabloya çevirən gəncin daha bir arzusu var. O, beton üzərində müxtəlif binaların kiçik maketini cızmağı düşünür. Nə deyirik? Uğurlar sənə. Pərvin İsmailova, Vüqar Məmmədov, Space.